Hamıya selamlar. Kim bize bugün bakırsa ve izleyirse Snickers tortunun hazırlamasını sizinle paylaşırım. Siz nece hazırlayırsınız? Benim için de maraklıdır. Siz de yazın. 3 adet yumurtadan istifade edirim. Adet yumurta. Karıştıra karıştıra 1 stekan şeker tozunu içerisine elave edirəm. Görünür yəqin ki, ya bir tersine tutum. Belə. Ağırana qədər qarışdırıram. Xamadan istifadə edirəm 15% xamadır. Əgər faizi çox yüksəkdirsə, 2 xoray qaşığı əlavə edin. 15% olduğuna görə mən bu günləri 3 xoray qaşığı xama əlavə edirəm. 2, çox doldurdum. Tez azaldıq, 3. Qarışdırıram. Yüz qram kərə yağı içərisinə əlavə edirəm. Onu da qeyd edim ki, tort biskvit hazırlayarkən əvvəlcədən soyuducuda yumurtanı və yaxud yağı hamını çıxardım. Otaq şəraiti temperaturunda qoyuram ki, qalsın. Əvvəlcədən çıxardıram hamısını, yağı qarışdırıram. Bir stəkan yarım un içərisinə əlavə edirəm. Bir yarım stəkan da əlavə edirəm. Bu da yarım stəkan. Qabartma tozu köpürdücü və bir də ki vanilin əlavə edirəm. Vanilin. Qarışdırıram. Hazırlamamışdan əvvəl duxovkanı yandırmışam. Pişirirəm 160 dərəcə Selsi temperaturda. Təqribən 20-25 dəqiqəyə pişir. Pişməmişdən əvvəl heç vaxt duxovkanın qapısını da, yəni peçkanın qapısını açıb bağlamayın. Tort o vaxtı yaxşı pişmir. Və yaxud da ki, yaxşı köpdükdən sonra yenidən köpü yatır. Yəni duxovkanın istiliyinə əvvəlcə nəzarət etmək lazımdır. Tavanın içərisinə kağız sərmişəm. Əgər kağız yoxdursa, içərisini tavanı yağlayın və yaxud da ki, unu səpin. Xəmir artıq hazır. Ağaq bəlkə də görsənir, yağdır. Heç də narahat olmağa dəyməz. İçərisinə tökürəm və bişirirəm. Duxovkaya qoyuram. Ayrı-ayrılıqda 2 biskvit hazırladım. Sonra isə müəyyən qədər düz etmək üçün üstündə müəyyən qədər kəsib götürürəm. Bu şəkildə hazır, ikisini də hazır etdim. Bir kənara qoyuram. Sonra isə artıq kremi hazırlamışam. Kremin hazırlamasını... Demək ki, linkini paylaşıram, baxmaq istəyənlər baxa bilər və müəyyən bir qaba ayırıb hissəsini saxlayıram, çünki müəyyən bir hissəsinə isə müəyyən
müəyyən bir hissəsinə kakao əlavə edirəm və yaxud da ki, şokolad xoşlayanlar şokoladı sütkəcin xırda gözündən keçirdir, içərisinə əlavə edin, yəqin ki, görsənir. Və qarışdırıram. Xoşlamayanlar demək, biskvitlərin arasına qatılaşdırılmış, qaynadılmış, qatılaşdırılmış süd əlavə edin. Yəni, kim necə xoşlayırsa, adətən bu qatların arasına fıstıq və yaxud da ki, qoz, fındıq əlavə edilir. Mən əlavə etmirəm, çünki əgər 1-2 günə yeyilirsə, əlavə etməyiniz məsləhətdir. Yox, əgər bir gündən artıq qalırsa, yermirsə, içərisində qalanda fıstıq və yaxud da ki, qoz kremlə dadı yaxşı olmur. Əlimi silim. Sonra isə biskvitlərin üzərinə çəkirəm. İkinci biskviti üzərinə ehtiyatla qoyuram. Çox da əlimlə sıxmıram üzərinə. Ehtiyatla bir kənara qoyuram. Sonra isə artıq fıstığı, bugünləri fıstıqdan istifadə edirəm, fıstığı qaz sobasının üzərində qovurmuşam. Sonra isə qabığını təmizləmişəm. Adətən təmizlənmiş qırmızı qabıqlarını atmayın. Çünki ağ kremli üzərinə azca bəzək vurub tortun üzərinə səpdikdə qəşən görsənir. Yəni, qənaət edir. Sonra isə qaynadılmış, qatılaşdırılmış süddən istifadə edirəm. İçərisinə əlavə edirəm. Qarışdırıram. Bu şəkildə qarışdırdım. Və üstünə çəkirəm. Qalan kremi isə qıraq hissələrinə ehtiyatla sürtürəm. Bir kənara qoyuram. Sonra isə 2 ədəd şokoladı mikrodalğalı sobada və yaxud da qaz sobasının üzərinə qazana su əlavə edin. Bunu da bir qabın içərisinə qoyub, onun buxarında əridin. Mən isə bu günləri mikrodalğalı sobada şokoladı əriməyə qoyuram. Əridilmiş şokoladı ehtiyatla üzərinə əlavə edirəm. Şokoladı sütkəcin gözündən keçirdim və üzərinə azca kakao dənəsi əlavə etdim. Qıraqlarına ehtiyatla. Bu
Bugün de hazırladığımız bu kadar. Sizinle paylaştım, bölüştüm. Üzerini istediğiniz gibi bezeyirsiniz. Ben uşağa göre biraz rengarengi kattım. Bu kadar. Size bildiklerinizi bana yazmağı unutmayın. Sağ olun. Şuram. Yine de helalik deyirim.